Bir qədər sonra müəmmalı hərəkət istiqamətimizdən agah olacaqsınız. Xocavənd rayonunun Tuğ kəndi. Əbədi nemətlər yurdu dediyimiz cənnətə bənzəyən bu yeri yaşıl dona bürünən dağlar ağuşuna alıb. Sanki evlər də gəlişimizdən xəbərdar kimi ətrafa boylanır. 29 ildir ki, yad əllərdə üşüyən, amma indi ordumuzun zəfəri ilə hissinən Tuğdayıq. Hər addım atdıqca, Tuğya nədən hisslərimə görə nəbzimi ayaqlarımda da hiss edirəm. Müxtəsər, gəlişimiz səbəbsiz deyil. İlk olaraq qarşılaşdığımız mənzərə düşmən nişanəsidir. Kadrların göz önünə sərgilədiyi bu tikirlər erməni əl əməyi nəticəsində gözəlliyini itirib. Görünən məkan qədim Alban abidəsidir, yəni səfər ziyarətimizin ünvanı. Real televiziyası olaraq Xocavənd rayon mərkəzindən 53 km cənub-qərbdə, Qarabağ silsiləsinin ətəyində, dəniz səviyyəsindən 1400-1500 metr yüksəklikdə yerləşən Tuğ kəndindəyik. Məhz bura Azərbaycanın qədimiliyini sübut edən əsas yaşayış məskənlərindən biridir. Bura gəlişimizdə əsas səbəb Alban Udi Xristiyan icmasının məhz bu kənddə yerləşən Alban manastırlarını ziyarət etməsidir. Qeyd eləyək ki, onlar 180 ildən sonra bu yerlərə ayaq basacaqlar. Onu da vurğulayaq ki, kənddə 3 Alban manastırı mövcuddur. Gəlişimiz sizlərə əyan oldu. Qafqazdakı Alban Həvarilər Müstəqil Kilisəsinin varisi olan Alban Udi Xristiyan icması işğaldan azad edilən Xocavənd rayonunun Tuğ kəndindəki Alban məbədini ziyarət edib. Elə öz sözləri ilə desək, Udi qardaşlar da gələcəklər. Biz gəldik. Səfər çərçivəsində dini icma tərəfindən Alban məbədində Pasxa bayramı münasibəti ilə ilk dəfə dini ayin icra edilib, dualar oxunub, ibadət edərək şamlar yandırılıb. Bu, icma üzvlərinin işğaldan azad olunmuş torpaqlara ilk səfəri deyil. Xüsusilə birinci biz Kəlbəcərdə Xudavəng Manastır kompleksini ziyarət elədik. Sonra ən müqəddəs yerimiz olan Laçında Ağolan məbədinə. Ki, biz hər dəfə gələndə hər bir Qarabağ deməli ərazisində biz erməni vandalizmi görürük, erməni saxtalaşımı görürük. Xüsusilə dini abidələrlə bağlı, kilisələrlə bağlı. Burada olan deməli İslamla bağlı bütün mədəni irsimiz, tariximiz bir tərəfdən silinib, Alban mədəni irsi saxtalaşdırıb. O ki qaldı onların məbəddə hansı dualar etməsinə? Duamız birinci söz bizim həmişə bu işğaldan azad olan bizim Azərbaycan əskəri şəhidlərimiz onu yada saldıq və Azərbaycan xalqına dua elədik. Azərbaycan xalqın gözəl bir prezidentimiz onu dua elədik ki, bu gözəl bir deməli Qarabağ torpağı erməni işğaldan, erməni deməli nə tərdimi faşizm elementlərdən bugün işğaldan azad oldu və Qarabağda tarixi həqiqət bərpa olundu, bərpa olunur və bu məbədlərə, bu kilisələrdə bərpa olunacaq. Tuğ kəndi bir çox abidələri özündə ehtiva edən bir kənd. Tuğ kəndinin həm təbiətinin çox gözəl olması, həm yerləşdiyi coğrafi mövqeyi, həm strateji mövqeyi, eyni zamanda burada bununla yanaşı dini, mədəni, mənəvi irsin zənginliyi burada keçirilən bu tədbiri təbii ki, daha da möhtəşəm edir. Mənəvi dəyərlərin təbliği fondu olaraq biz hal-hazırda bu tədbirə yaxından dəstək verməkdəyik. Bizim üçün çox xoş oldu. Bugün müqəddəs gündür. Biz birinci dəfədir ki, bu manastıra gəlirik. Artıq 180 ildir ki, biz həsrət idik bu zonalara, bu bölgələrə. Sağ olsun bizim əskərlər ki, onlar torpaqları azad elədilər. Bu bölgə azad olundu, bütün kilisələr azad olundu. Düzdür, indi erməniləşdiriblər bu manastırı, özəlləşdiriblər, yazıları erməni dilində yazıblar. Amma baxmayaraq, biz bugün Udin dilində ibadət elədik, duaları etdik, şamlar yandırdıq. Qeyd edək ki, 1830-cu illərdən bəri onlar bu torpaqlara ayaq basa bilməyib. Lakin Azərbaycan ordusunun düşmən üzərində qələbəsi yalnız işğal altında olan torpaqları deyil, eyni zamanda mənəvi dəyərləri də qaytarmış olaraq yenidən onların bu torpaqlara gəlməsinə vəsilə olub.